Hər kəsə salam. Yəqin ki, aranızda bu il mütləq ingilis dilini öyrənirəm, bu il mütləq ingilis dilində filan səviyyəyə çatmalıyam deyə sözlər verən bir çoxlarımız var. Ona görə də gəlin, ingilis dilinə başlamazdan əvvəl sizə bir neçə vacib olan məqamları xatırladım. Birincisi, əgər hər hansı bir xarici dili öyrənmək istəyirsinizsə, mütləq şəkildə həmin xarici dillə siz mütəmadi olaraq məşğul olmalısınız. Yəni, bir həftə dərslərə qoşuldum, sonra bir həftə fasilə verdim, işlərim oldu. O bir həftə yenə başlayıram. İnanın ki, siz bir həftə, 2 həftə, 1 ay fasilə verdikdə müəyyən qədər aşağı levelə düşəcəksiniz. Bütün o öyrəndikləriniz hamısı olmasa da müəyyən bir hissəsi ya yaddan çıxacaq, ya praktika etmədiyiniz üçün cümlələri qurmaqda çətinlik çəkəcəksiniz. Ona görə də mütləq, ən azından kiçik bir zaman kəsimi də olsa, çalışın ki, mütəmadi olaraq iştirak edin, mütəmadi olaraq evdə məşğul olun, hər hansı bir bəhanələrə sığınmadan. Sadəcə olaraq günün yarım saatını, 20 dəqiqəsini nəyəsə qulaq asın ingilis dilində və yaxud özünüzdən cümlələr qurmağa çalışın ki, bugün mən nə etdim, günüm necə keçdi. Ən sadə, primitiv cümlələri istifadə etməyə çalışın. İkinci nüans odur ki, ingilis dili öyrənərkən heç bir zaman siz sözlərə, lüğətə fokuslanmayın. Mütləq 100 dənə söz öyrənim, sonra danışacağam. Ya da 50 dənə təzə söz öyrənim, mütləq sonra danışıram. Bir ay sözləri əzbərləyim, bir ay sonra danışmağa başlayacağam. Bu texnika qalıb keçən əsrdə. Ona görə də siz əgər 10 dənə söz öyrənmisinizsə, həmin 10 dənə sözü cümlədə istifadə edin. 50 dənə söz bilirsinizsə, daha yaxşı. Həmin 50 dənə sözü mütləq cümlədə istifadə edin. Yəni, öyrəndiyiniz hər yeni bir ifadəni, hər yeni bir cümləni mütləq kontekst şəklində, ifadədirsə cümlələrdə, cümlədirsə mətn daxilində onu istifadə etməyə çalışın və bunu ürəyinizdə yox, səsli şəkildə edin. Yəni, cümlələri səsli şəkildə, ucadan, əgər çətinlik çəkirsinizsə bir neçə dəfə təkrarlayın və bu sizə çox kömək olacaq. Yəqin ki, aranızda müəyyən bir zaman məsələsinə görə, qrafikdə uyğunlaşmağa görə dərslərdə iştirak etməyən, amma ingilis dilini evdə özü öyrənməyə çalışan insanlar da var. Və indidən eşidə bilirəm ki, onlar müəllimə, bəs danışmağa heç kim yoxdur. Mən danışığı necə praktis eləyim sualını verirlər. Ona görə də əgər siz evdə özünüz self-study vasitəsilə məşğul olursunuzsa, amma danışmaq üçün heç kim yoxdursa, onda mütləq danışıq klublarına qoşulun. Ən azından həftədə bir dəfə, 1 saat da olsa, 90 dəqiqədə olsa, o danışıq klubunda iştirak etmək, müəyyən cümlələri qurmağa çalışmaq, ingilis dilində danışmağa məcbur olmaq artıq sizə kömək eləyəcək ki, sizin başqa variantınız qalmayacaq. Məcburən ingiliscə danışacaqsınız və nə qədər çox bacarsaz, o qədər məşğul olun. Həftədə bir dəfə ən azından mütləq şəkildə məşğul olun. Amma digər zamanlarda həftədə 2 dəfə ola bilər, 3 dəfə ola bilər. Müxtəlif danışıq klublarında, müxtəlif mövzularda danışmağa çalışın. Yəni, əsas bu 3 məqama diqqət edin ingilis dilini öyrənərkən və hələ ki ilin əvvəlindəyik, ilin sonunda istədiyiniz levelə çatacaqsınız.